بسم الله الرحمن الرحيم. Ən gözəl maqtaşlar və ən isil mədhiyələr aləmlərinin yaratqıcısı və yeganə Rəbbi bolğan Allah Taala'ya xasdır. Allah Taala'nı çin qəlbimdən mədhiyələyəmən, onunğa həmd sana etmən və şükür qılımən. Həq dinni bizlərə yetküzgən süyümlük Peyğəmbərimiz Hazreti Muhammed aleyhissalamğa durud, dua və salam yollayman. Onun ailə təvabatlarına, sahabilərə və ta qiyamətkəcə onun yoluda mağdığan müsəlman qərindaşlara bəxt-səadət diləyəmən. Assalamu alaykum va rahmatullohi va barakatuh. Hurmatli o'qirmonlarimiz, endi huzuringizga Baxt saodatning 40 retsepti nomli kitobimizni o'qib berishni davomlashtiramiz. 26-chi retsept: Hayotingiz uchun plan tuzing. Insonlarning hayotida xuddi sudak hisobsiz o'tib ketayotgan bir narsa bor. U bo'lsa-mu, ularning umri va vaqtidir. İnsan tuğulup çoğulup aql hoşini tepip boğuca o tizli qırallıq çağlarına yetip qalıdı. Mısırlıq psixologiya mütəxəssisi İbrahim Faqi Məsullıqnın sehri namlıq əsri de mundaq dep yazıdı. Köpsallıq insanla qıran çağlarına yetkenge qədər özünün hayatı üçün birə plan ya ki birə gayi turğuzanmastın plansız bolışığı yaşaydı. Amerikanın Harvard Üniversitesi tarafından ilip berilgan tədqiqatqa asaslanğanda dünyada hayatı üçün plan tüzüp şu plan boyunca mağalaydığanların nisbeti aran 3%-ni, amma hayatı üçün birə plan yoki gayı turğuzmasdan yaşaydığanların nisbeti 97%-ni təşkil qılıdı ekan. Həm mən kim, nəgi barmı degan suallarını özünü sorab qoymaydığanlar hər cayda köp sallığını egallaydı. Allah Ta'ala insanı yaratıp onunğa "Vel tanzur nefsum ma qaddamat li'ad." Yani her kim özünün ahiretliği üçün nimelerini tayarlığanlığına qarap baxsın dep bildirgen. Bu ayet insanğa bu hayatlıq səbri üçün tayarlıq qilishni ve ahiretlik üçün mü ozuqlıq ilibiliş yolu da tırışçallıq körüstüşünü emir qılıdı. Hayatta məlum nişanınız bolsun. Psixologlardan biri mundaq deydi. Adamda birə nişan, birə arzu, birə gayi tiklangandila onun hayatının əhmiyyəti və qimməti buludu. Çünki nişansız hayat oğrulanmağan saatga oxşaydı. Saat mağıdı, lekin o vaqtni dəb birənməydi. Şunu deyimiz ki, nişansız adamın hayatının qimməti yox. Nişanı ba arzusu ba adam üçün müşaqqat degan nərsə mövcud emas. Siz nişanğa qarab yugurgan vaqtda nişan mı sizge qarab yugurydı. Çünki nişanı ba adam yıqılsı mı, məğlub bolsı mı huzurlanıdı. Nimi üçün plan düzməyimiz? Köpsandiki kişilərinin hayatı üçün birə plan və birə qayı turğuzmasıqdiki asaslıq səbəblə tövəndikcə. Birinci, tüzgən planıqı əməl qılanmasıqdın qoquş. İnsanlar bu qoqun içini iğizi bilən sözlümüsü mü? Birə plan tüzüb, onunla əməl qılanmay, özünün acizliğinin oturğu çıxıp gelişidin və şunun bilən ruhi mənivitinin tövəlləb getişidin ənsiraydı. İnsanların köp sallıqı qanun prinsiplarını yaxşı köygünü bilən, özlərinin bu qanun prinsiplar dairisidir yaşışını yaxdırmaydı. Çünki insan hörlikni və ərkillikni köprək yaxdırıdı. Amma hayatta özügə məlum planlarını tüzüb çıxıb, şu planlar boyunca iş köygən adamın ən küçlük adam işgəllik idi şək yox. İkinci, özügə işənç qılanmaslıq. Bəzi kişilər özlərinin acizliğini və iradəsizliğini yoşuruş və özünü qandırış üçün həmmə Allahın təqdiri bilən buludu. Allahın təqdiri qılğını ən yaxşısıdır deydi. Durus, bununla imanımız kamil. Çünki həmmə iş Allah Taalanın təqdiri və iradəsi bilən buludu. Amma özüge işənç qılanmaydığın məzgür kişilər isilvağın bu söz həq söz bolsa mı? Onundan batıl məqsəd qılınğan. Çünki Allah Taala bizni pilallıq və gayilik yaşaşqı buyurğan. Başqa canlıqlar plansız və gayisiz yaşaydı. Amma insan planlıq yaşaşqı yaratılğan məxluqatdır. Üçüncü, keçikdiriş. Çünki qılış qıtigişlik işlərini öz vaxtıdan keçikdirgənlik, özünün vaxtını oğurluğallıq və öz hayatının nesevilərini və saadetini keçikdirgənlikdir. Keçikdiriş kesilgi qırıplar bulğan adam həmmi işini keçikdirdi. Ət qılımə, övün qılımə deyduyu hərgiz qınmaydı. O axiri özüge kelidigan münasib fürsətni kütüş jarayanida bu dünyadan ayrıldı. 4-ci. Planlıq yaşaşı və qıladigan işlar üçün plan tüzüşünün mühimliğine işlənməslik. Köp adamlar plansız,
bolışığı yaşaşını əbzəl köygəllikdən planını yaxdırmaydı və planlıq yaşaşının paydalarıqımı işənməydi. Bəziləri deydi, mən yıllardın beri plansız işləb gelibadımı, əmma işlərim qəlibilik gitib bardığı, deydi. Bu digən andı-sandı bub qalıdığan iş, onun üstəki bəzi ayrı malətlə qaidigi girməydi. Əmma hayatını andı-sandı kip qalıdığan məchul tələy üstəki kuruş xətərlikdir. 5. Bəzi kişilər hayatta plan tüzüb, şu plan boyunca iş görüşünün mühimliğini bilsinmi? Planını qandaq tüzüşünü bilməydi. Şuna ola özlərəgə birisinin kelib plan tüzüb verişini kütüb, aləmdən ketib qalıdı. Plan tüzüş nəmi üçün zörür? Hayatlıq işlərdə plan tüzüş və şu plan boyunca iş görüş tolımı əhmiyyətlikdir. Hayatımızda plan tüzüşünü biz üçün zörür qıladığan 5 çox səbəb var. Ola tövəndikcə. 1. Özünü idarə qılış. Çünki insanın hayat işləri də onun birə mükəmməl proqramısı və birə müntizim planı bolsa, özünün hayatını və aqibətini öz kontrolü və öz başqırışı asıda tutqallıqını hiss qıludu da, bütün hayatlıq sahələrdəki həm işdə yetərli küş qüvvətki iqi boludu. İnsanın kiləçki üçün plan tüzüşdün alıdığan küş qüvvəti əlbəttə çox və əhmiyyətlikdir. Mundaq küş qüvvət hayatlıqının müşkülatlarını yenişdə çox yardımcı boludu. Çünki hər işini planlıq ibbağan adam işlərinin közgü körünməydiğən məxbi tərəblərini mi obdan bilidu da onunqı qarışı tədbirini alıdı. Onun nişanı yetiş yolu da tüzgən planları, onun barcı müşkülatlarını və tosqulluqlarını yenişi üçün zapas qudrətki igi boğan boludu. Plan bilən iş göygən adam hayatının qiyinçiliklərdən huzur halavət his qılıdı. Xuddi Aristotel itqandək başqıla mümkün əməz dəb qarğan işini əməlgə aşırıqallıq nimi digən güzəl hə? 2. Özüge işiniş. Hayatta planınızını o çıkılıp yazışınızın özüyle sizge işenç bir işlaydı. Ve özünüzge boğan işençiniz bir dilli aşıdı. Andın hayatlık işlerinizini öz kontrolünüzde tutup planınız boyunca iş gögününüzde bu işenç hessilep aşıdı. Ve sizini devamlık algı ilgirleşki iştirdi. Ahırı da sizini közlegen məksetke ve zor utuklağı ilip barıdı. Özüge işengen ademini hiç kim tutanmaydı. Və yolunu tosib mu qalanmaydı. 3. Qimmət yaratış. İnsanın hayatlıqdaki qimməti onun qolğa kəltögən nəticələri bilən bəlgilənidi. Qimmət yaratış işi bolsa, planlıq halda izcil işləş və cim turmasdan ilgirləş bilən boludu. Plan boyunca iş görüb nəticə qazınışının özü, insanın özünü qədirləgəlliki və özünün küş qüvvətigi işəngəlliki bolub, öz qədir qimmətini kötürgəllikdir. 4. Vaqt nəticəş. İnsan qıladığan işlərini aldın planlavağan da, köp vaxtını zayi qilişdən saxlap qalğan və onu tijəb qalğan boludu. Çünki bundaq adam avval nemi qiliş kerekligini obdan bilgənliki üçün əhmiyyətsiz vaqtlağı vaqt sərib qınmaydı və qiliş qitigişlik işlərini aldı bilən qıladı. İnsanın vaxtını behudu zayi qalıqı özünü öltürgenliki baravərdir. Çünki vaqt ömür, vaqt hayatdır. 5. Hayatı da birə planı. Və müəyyən birə müddəası bulmağan adəmlərinin hayatı ızdırap və xatircəmsizlik içi də ötüdü. Bunun əksicə, hayatının həmmi sahələri də plan bilən iş görüdüğən adəmlərinin könlü xatircəm, özləri bəxtlik gəlidü. Bundaq kişilə hayatının təmini, barcı ləzzətləri bilən toluq titran buludu. Çünki bundaq kişilərinin içki dünyasıdaki zapas energiyə, ulanı hayatının təmini texim toluq titişqi iştirdü. Xuddi Roosevelt etqandək, Bəxt saadet pilallarının, tırışçallıqlarının işçiliği yoşurunğan buludu. Rətlik yaşayışını ügünü bilin. Qarab baqıdığan bolsaq, dünyada qanun intizamla pəqət insanlar üçüldü tüzülüdü. İnsandan başqa callıqla qanun intizam bilən yaşaşqa layaqətlik əməz. Pəqət insan qanun tüzüm bilən başqırılıdığan yiganı məhlukatdır. İslam mütəbəkkürü Əllame Muhammed Ghazali hayatınızını yenilən namlıq əsirədə mundaq dəb yazıdı. Üy Və iş orullarımız hər günü digüdək tazılınıb durudu. Səypun ustam hər vaqt üstəli üstədəki rəxt parçalarını süpürüb taşlab, üstəlini tazılab durudu. Hər tamaqdın kiyin tamaq üstəli tazılınıdı və pak-pakız halıdəki kəltürlüdü. Kadırla, iştin çüştün avval üstəlini rətləb, hər nərsini ornuğu qoyub itib, andın qaytudu. Demək, rətləş, tərtibləş və öz ornuğu qoyuş hər işdə məvcud. Dünyada hamma iş şundaq tertip, intizamlıq buluşqa tegishlik bulğayadi. İnsanın hayatı tertipi layiq emasmi? Körüwatimizki, hamma narsa rətlinib tursunmi? Faqat inson hayatıla vaqt qaralida rətlinib tunmaydi.
Aslida inson o'zini ratga silishga va tartiblashga, shundoqla intizomga silishga eng zo'r ehtiyojlik mahluqat. Chunki insonning aqli va hissiyoti hamisha bir xil turolmaydi. Balki har xil shahvoniy turtkilar va istaklar tufayli bu ikkisi bir-biri bilan surkilishib turadi. Aql hissiyotni yengmaydi desa, hissiyot o'zini aqlning oldiga qo'yaman deydi. Navoda aql bilan hissiyot intizomsiz qo'yib berilsa, nafsi shayton hammaga g'olib kelib, insonni pushaymon qiladigan oqibatlarga ilib boradi. Hurmatli o'quvchilarimiz, vaqt munosabati bilan bugungi darsimizni mishada oxirlashtiramiz. Kelar qitim ko'rishguncha omon bo'linglar. Assalomu alaykum va rahmatullohi va barakatuh.